Əli bəy, Avropa Parlamenti Azərbaycana qarşı sanksiyalara çağıran qətnaməni qəbul etdi. Qətnamənin lehinə 491, əleyhinə 9 deputat səs verdi, 36 deputat isə bitərəf qaldı. Siz bu qətnamənin qəbul olunması və Azərbaycanın Avropa ölkələrinin sanksiyalarına tuş gəlməsi riskini necə dəyərləndirirsiniz? Sevinç xanım, əvvəlcə vurğulayaq ki, həqiqətən də Avropa Birliyinin bu son qətnaməsi Azərbaycana qarşı qərəzlidir. Çox sərt dildən istifadə olunub Azərbaycana qarşı. Çox əsassız və haqsız iddialar var bu qətnamədə. Bunu açıq şəkildə biz deməliyik. Amma biz onu da düşünməliyik ki, necə olub ki, belə bir Azərbaycanın əleyhinə, Azərbaycana belə bir qərəzli münasibət, həqiqət olmayan, nə bilim, orada etnik təmizləməyə də işarə var, hətta genosid adı çəkilir müxtəlif kontekstlərdə. Deməli, Azərbaycan tərəfinin hərəkətlərinə çox sərt, ağır tənqidlər var. O cümlədən Avropa Komissiyasına təklif olunur ki, Azərbaycana sanksiyalar tətbiq olunsun. Dediyim kimi, çox sərt qətnamədir. Söhbət son Qarabağda baş vermiş əməliyyatlardan sonra həmin hadisələrlə bağlı qəbul edilmiş qətnamədən gedir. Amma biz onu da təhlil eləməliyik. Necə olub belə bir qətnamə çıxıb ortalığa və sizin də dediyiniz kimi yenə də çox yüksək səs çoxluğu ilə, 90%-in üzərində bir səs çoxluğu ilə bu qətnamə keçib. Baxın, 27 ölkənin parlamentarlər iştirak edirlər bu prosesdə. Əgər 90%-in üzərində adamlar səs verirsə, orada ideoloji baxımdan çox böyük rəngarəngliyi var, dövlətlər həddindən artıq çoxdur. O cümlədən o dövlətlərin 9-unun Azərbaycanla strateji tərəfdaşlıq haqqında sazişləri var. Neçəsinə biz neft-qaz satırıq. Amma bütün bunlara baxmayaraq, deməli, demək olar ki, bütün Avropa yeşilliyə yaxın bir səs çoxluğu ilə Azərbaycana qarşı bu qətnaməni qəbul edir. Bu bizi düşündürməlidir. İqtidarlı, müxalifətli, ekspert camiyəsini hamını düşündürməlidir. Səbəb nədir? Mən bu səbəblərin bir neçəsinin üzərində dayanmaq istəyirəm və sonra da bu qətnamənin doğuracağı nəticələrə toxunmaq istəyirəm. Hesab edirəm ki, birinci səbəb əlbəttə ki, Azərbaycan hakimiyyətinin, Azərbaycanın maraqlarına uyğun olan həqiqətləri, bir qismini mən bundan əvvəlki suala cavab verən zaman dedim, o həqiqətləri Avropaya və dünyaya çatdıra bilməməsi ilə bağlıdır. İkincisi, Ermənistanın özünün uydurduğu yalanları, nəinki həqiqətləri, uydurduğu yalanları çox yaxşı tirajlaya bilməsidir. Açıqı, burada informasiya ilə iş çox önəmlidir. Azərbaycan hakimiyyəti uzun müddət adətkarda olub ki, siyasətlə, informasiya ilə, PR-la yox, dəyənəklə işləyib, həbslə, qandalla işləyib. Artıq danışdın, götürün aparın, həbs eləyin, işgəncə verin, təcrid eləyin. Amma söz yarışması, PR işi, təbliğat işi, ictimai rəyin qazanılması, bu vərdişləri yoxdur Azərbaycan hakimiyyətinin. Və ona görə də Azərbaycan hakimiyyəti bizim həqiqətlərimizi dünyaya çatdıra bilmədi. Mən dünya mediasını izləyirəm və çox təəssüf hissi ilə baxdım ki, hər yerdə Azərbaycanın xeyrinə olan məsələlər susuldu, bizə qarşı olan erməni təbliğatının nəticəsində olan o uydurmalar tirajlandı. Deməli, bir səbəb budur. Çünki bütün Avropanı, baxın, dedim axı, onların 9-u ölkələrin bizimlə strateji tərəfdaşlığı var. Hamısına anti-Azərbaycan deyə bilməzsən. Orada müxtəlif ideolojilər var. Bütün o ideolojilərin daşıyıcılarının hamısına sən anti-Azərbaycan deyə bilməzsən. Bir səbəb budur. İnformasiya baxımından onlar yaxşı işlədilər. Özlərinin uydurduqları həqiqətləri bizim gerçək həqiqətdən yaxşı təqdim eləyə bildilər. Hər zaman olduğu kimi. Bu məsələdə Azərbaycan hakimiyyəti piyadadır. İkinci məsələ, Azərbaycan hakimiyyətinə qarşı Avropa Parlamentində artıq möhkəmlənmiş bir neqativ münasibət var. Heç bir ay bundan qabaq olar ki, bəlkə də bir ay olmayıb, həmin Avropa Parlamenti Qubad İbadoğlu və siyasi məhbuslarla bağlı çox sərt bir qətnamə qəbul edir. Həmin qətnamədə 200-ün üzərində olan Azərbaycanın siyasi məhbuslarının azad edilməsi tələb olunurdu. Azərbaycan xalqının sərbəst toplaşma azadlığının təmin olunması tələb olunurdu. Ondan əvvəl də, bilirsiniz, Avropa Parlamenti Azərbaycanla bağlı neçə qətnamə qəbul edib? Çoxlu sayda, sayısız-hesabsız qətnamələr qəbul edib. O qətnamələrin hamısında Avropa Parlamenti nə yazıb Azərbaycanla bağlı? Deyib ki, seçkilər saxtalaşdırılır. Deyib ki, siyasi rəqiblər həbs olunur, təcrid olunur, müxalifətə qarşı təzyiqlər var.
deyib ki, Azərbaycanda işgəncə tətbiq olunur. Deyib ki, Azərbaycanda söz azadlığı yoxdur. Azərbaycanda siyasi məhbuslar var. Deyib ki, siyasi məhbuslar hamısı azad olunmasan, Azərbaycanla heç bir saziş imzalanmamalıdır. Azərbaycandan tələb olunmalıdır ki, sərbəst toplaşma azadlığı bu coğrafiyada tək orada yoxdur, orada da olmalıdır. Baxın, görün, neçə illərdir Avropa Birliyi bunu Azərbaycan hakimiyyətindən tələb edir. Azərbaycan hakimiyyəti nə deyir? Bu qulağından alıb, o biri qulağından ötürür. Və nəticədə nə baş verir? Həmin o Avropa parlamentarilərində Azərbaycan hakimiyyətinə münasibətdə negativ fikir daşlaşır, formalaşır artıq. Ona görə də, baxın, əgər 100 məsələ danışırsansa, sən onun 99-unda haqsızsansa, birində haqlı olanda da onu sübut edə bilməzsən. Artıq stereotip formalaşır ki, sən həmişə haqsızsan. Sən həmişə yalan deyirsən. Bax, bunun təsiri var. Stereotip, formalaşmış stereotip Azərbaycan hakimiyyətinin zorakılığa meyilli olması haqqındadır. Demokratiyanın ayaqlaması haqqındadır. Baxmayaraq ki, bugün, məsələn, hətta o Qarabağ separatçıları arasında həbs olunanlara, məsələn, bizim Xalq Cəbhəsinin fəalları Niyaməddin Əhmədova, Əlcamin Salayevə, digərlərinə olan münasibət yoxdur. Demirəm, olsun, olmasın. Amma bizimkilərə də olmamalıdır, onu vurgulamaq istəyirəm. Amma buna baxmayaraq, artıq dünyada bir stereotip formalaşıb. Bu stereotipin formalaşmasına başqa nə kömək eləyib? Azərbaycan hakimiyyəti dünyada, təkcə Azərbaycanda yox, dünyada beynəlxalq QHT-lərlə, qeyri-hökumət təşkilatları ilə və azad media ilə savaş halındadır. Hamısını elə ucundan tutma Sorosçu deyib, onların hamısına qarşı kampaniya aparır. Freedom House haqqında, Human Rights Watch haqqında, Amnesty International haqqında, sərhədsiz reportyorlar haqqında, nə bilim, başqa bütün nüfuzlu beynəlxalq təşkilatlar haqqında, dünyanın aparıcı media quruluşları haqqında, hamının haqqında əks kampaniya aparırlar. Məsələn, dünyanın çox nüfuzlu jurnalistləri mütəşəkkil korrupsiyanın araşdırılması ilə məşğuldurlar. Azərbaycanda onların saytı bloklanıb. Yəni, ən azı Azərbaycanda 30-40, bəlkə daha artıq sayt bloklanıb. Amma onlar onun hamısını bilməyə bilər. Amma öz saytlarının bloklandığını bilirlər. Azərbaycanda mətbuata münasibətin necə olduğunu bilirlər. Azadlıqlara, hüquqa münasibətin necə olduğunu bilirlər. Ona görə də nə olur? A priori. Xüsusi araşdırmadan artıq Azərbaycan tərəfi haqsız görünür. Çünki dediyim kimi, bütün başqa məsələlərdə həqiqətən haqsız olub, amma indi bu erməni məsələsində prinsip etibarilə Azərbaycan tərəfindən konstitusiyadan kənar, beynəlxalq hüquqdan kənar hər hansı bir addım atılmayıb, o cümlədən dinc əhaliyə qarşı heç bir zorakılıq edilməyib və ona görə də Avropa parlamenti əslində haqsızdır. Amma Azərbaycan hökuməti o haqsız qərarın qarşısını almaq üçün heç nə eləməyib. Heç nə. Yəni, prinsip etibarilə bu baxımdan da hesab edirəm ki, məsuliyyət Azərbaycan hökumətinin üzərindədir. Qaldı ki, Avropa parlamentinin Azərbaycana sanksiya çağıran həmin bu qətnaməsinin hüquqi nəticələri, bu barədə də deyək ki, aydınlıq olsun, deməli, bu qətnamənin hüquqi qüvvəsi məcburi deyil. Qətnamə tövsiyə xarakterlidir. Yəni, Avropa Komissiyasına, başqa sözlə Avropanın hökumətinə hüquq verir, tapşırmır. O hüququ yoxdur, tapşırsın. Hüquq verir ki, məsləhətdir, get, sanksiya tətbiq elə. Sanki kart blanş verir Avropa liderlərinə. Həmin o, deməli, Charles Michel, von der Leyen, Barilə, onlara kart blanş verir ki, əgər siz Azərbaycanla Ermənistan arasında sülh sazişi əldə edilməsinə diplomatik yolla nail ola bilməsəniz, orada proseslər bundan sonra da dərinləşsə, negativə doğru getsə, o zaman biz məsləhət bilirik ki, sanksiyalardan istifadə edin. Və bundan sonra necə olacaq? O sanksiyalar olacaq mı, olmayacaq mı? Böyük bir ehtimalla olmayacaq. Nəyə görə olmayacaq? Orasında izah edeyim. Çünki mən hələ də ümid edirəm ki, Azərbaycan hökuməti bu Brüssel sülh prosesindən çıxmayacaq və Rusiyanın istəyi ilə Ermənistanla daha böyük savaşa girməyəcək. Bilirsiniz, əgər həmin o sanksiya hədələri ondan ötürüdür ki, Azərbaycan Ermənistanla, məsələn, sərhəddə, indi bizim Qarabağda artıq bitdi söhbət, amma sərhəddə hansısa bir savaş yaranmasın. Əgər Azərbaycanla Ermənistan arasında bir yeni bir savaş olmayacaqsa və Rusiya başqa bir təxribat regionda törətməyəcəksə, və Azərbaycan hakimiyyəti də doğrudan da o Brüssel prosesindən çıxmayıb, nəticə etibarilə o sülh sazişini Ermənistanla imzalayacaqsa,
indiyə qədər olanlar prinsipcə ağır nəticələr doğurmayacaq. Yəni Azərbaycan bu Qarabağ məsələsini nisbətən yüngül nəticələrlə atlatmış ola bilər. Bu şans var. Ona görə də ilk gündən biz deyirik ki, nə etmək lazımdır? İndi biz artıq hərbi baxımdan qalibik. Hərbi baxımdan qalib olan tərəf sülhə can atmalıdır. Artıq bu şərtlərlə ki biz nail olmuşuq, indi bu işi uzatmağa ehtiyac yoxdur. İndi biz maraqlı olmalıyıq ki, Ermənistanla bu sülh sazişi imzalansın, Ermənistanda heç bir revanş kampaniyası getməsin, Ermənistanda bir ümid olmasın ki, təzədən mən revanş götürə bilərəm. Bitsin bu söhbət. Biz istədiyimizə nail olduq. 35 illik mübarizə nədən ötürü idi? Qarabağ üzərində. Qarabağ Azərbaycanındır. Qarabağın bütün yaşayış məntəqələrinə Azərbaycanın dövlət qurumları artıq nəzarət eləyir. Ona görə də hesab eləyirəm ki, indi Azərbaycan maraqlı olmalıdır ki, bu sülh sazişi ilə bitsin və mən onun simptomunu görürəm ki, dərhal İlham Əliyev razılaşıb Şarl Mişelin dəvəti ilə və üç tərəfli görüş keçiriləcək artıq razılıq verilib ki, Brüsseldə və bu sülh sazişi imzalanmalıdır. Bunu kim istəmir imzalanmasını? Yalnız Rusiya. Rusiya istəmir. Amma biz hamımız bilirik ki, Azərbaycanın maraqlarına uyğundur ki, bu sülh sazişi imzalansın və bu proses bitsin. Ona görə də biz Azərbaycan hökumətinin üzərində bir ictimai nəzarət yaratmalıyıq ki, artıq Azərbaycan hakimiyyəti Azərbaycanın milli maraqlarından çıxış eləməlidir. Hansısa Rusiyanın yox. Ona görə də hesab edirəm ki, o sanksiyalar tətbiq olunmamış böyük bir ehtimalla qalacaq. Əgər Azərbaycan hakimiyyəti tərəfindən əlavə bir gərginlik yaradılmasa. O cümlədən yeri gəlmişəm, bu gərginlik Azərbaycanın daxilində siyasi hüquqların daha da kəskin şəkildə məhdudlaşdırılması ilə bağlı ola bilər. Yəni, əgər Azərbaycanın daxilində regres artarsa, Azərbaycan hökuməti bunun simptomlarını göstərir. Baxın, bu savaş günlərində fürsətdən istifadə elədilər, 10-12 nəfər ictimai siyasi fəalı həbs elədilər. Dünən axşam məlum oldu ki, mənim ictimai əsaslarla mühafizəçim Kənan bəyi, Kənan Baskalı həbs eləyiblər. Ondan əvvəl bilirsiniz ki, mənim başqa bir ictimai əsaslarla mühafizəçim Niyaməddin Əhmədov 13 il müddətinə azadlıqdan məhrum edilib. Yer gəlmişkən onun deməli maddəsi Ruben Vardanyanın maddəsi ilə eynidir. Yəni Qarabağdakı separatizmin arxasında duran milyarderlə başıda kirayədə yaşayan Niyaməddin Əhmədovun maddəsi eynidir. İndi baxaq görək Ruben Vardanyanla da Niyaməddin Əhmədov kimi davranacaqlarmı? Görək ki, hansı onların tez azadlığa çıxacaq? Bu, özü də maraqlı bir məsələdir. Bunu haşiyədə vurğulayıram. Amma demək istəyirəm ki, əgər Azərbaycan hakimiyyəti bu hərbi zəfərdən yenidən Azərbaycan xalqına divan tutmaq üçün, ölkədə siyasi hüquqların məhdudlaşdırılması üçün su istifadə edəcəksə, bunu özünə bir fürsət biləcəksə, bu da təsir edə bilər ki, həmin o sanksiyalar olsun, olmasın. Yəni, bunların hamısına kompleks baxılacaq. Eyni zamanda bir ay bundan qabaq qəbul edilmiş qətnamə də icra olunmayıb. Orada da sanksiya çağırışı var idi. Yəni Qubad İbadoğlunun səhhətində çox ciddi problemlər olmasına baxmayaraq o azad edilməyib. Avropa Məhkəməsinin qərarına baxmayaraq o azad edilməyib. 200 nəfərdən artıq siyasi məhbus azad edilməyib. Əksinə onların sıraları genişlənir. Yəni bütün bunların hamısı təsir eləyəcək ki, Avropa Parlamentinin o sanksiya çağırışı real qərara Avropa Komissiyası, yəni hökuməti tərəfindən real sanksiyalara çevriləcək, yoxsa yox. Azərbaycan hökumətinin yanaşmasından nasıl olacaq?